hoş gördük sizi bu özel medya kanalında. Geçmiş Kurban Bayramı münasibetle de hem izleyicilerimden hem sizi təbrik edirəm. Bayram bayrama qarşıb Avropa Çempionatı başlayıb və ilk tur artıq geridə qalıb. Biz de bugün Şahin və Sami ilə bir yerdə danışacaq görə birinci turda nətər oldu. Ümumiyyətlə, ilkin təəssürat, nətər gedir çempionat, əvvəlki Avrolarına müqayisə, dünya çempionatlarına yox, xaşım, Avropa çempionatlarına müqayisə eləsək. Mənə görə ümumiyyətlə, Avropa çempionatı həmişə daha maraqlı olur. Yes, daha maraqlı olur. Daha üstün olur. Yəni, millilərin səviyyəsi daha üstün olur. Zahir, Kongo zadı oxudur. Uganda zadı oynamır, tabi. Zahir, Heçtozildə qalır. İndi biraz zəifliyib, 6 qrupum. 4 qrupunda kitən ən güclü 16 dənə oldu. 4 qrupunda. Ümumiyyətlə çoxluq toxluqdur da. 2000 var idi. Həmişə demişəm mən bunu. Dəhşət bir şey oldu. Dəhşət bir şey. 2000-2004 çox bomba oldu. 2008-də zor idi. 2008-də qəşəng idi. Amma bu da yaxşı başladı əslində. 34 dənə gol var. Uca 34 dənə. 34 dənə qolun sizcə neçə dənəsi cərimə meydanının kənarındandır? 12. Yaxınlaşdım. 10 dənə oldu. 11. 11. Tam 11 dənəsi. Hə, 11 dənə. Kim çok uzaqdan vurdu. Gördü qırış mal deyir də belə. Salay vurdu, Rondigilə vurdu, Stankuy vurdu. Vils vurdu. Stankuy ki cəhənnəm Martinin ki. Ha Martin. Gülə. Turnirin qorulanma dünən vuruldu. Mert Müldür. PZT-nin qoydu ki turnirin qo. Bundan ötəvə vuramaz da. Amma hələ birinci qrup. 2018 Pavar da Demi Vole. Onun daha çətin hətdə. Yo baxırdı. Yapışdırdı. Yo ümumiyyətlə də şeydə Pavarda belə getmişdi. Burula-burula getmişdi. Bu ən yaxşı gol. Yo ən yaxşı gol söhbəti mənim ümumiyyətlə çoxlar seçirlər, ancaq uzaqdan qollar seçirlər. Uzaqdan qol bilsən nədir, brat? Şalinov puladı da. İkinci dəfə bəlkə onu vurmaq. İkinci dəfə bunu vurmaq. Amma o ki Fərdi Kadıoğlu cinadan qaldırdı. Oyunçə dəydi, qulaq as. Oyunçə dəydi. Onda bütün futbolçular şərtə verdi. Amma buna bir dənə yapışdırdı. Vurdu, hə. Yapma da yapışdırdı. Bunu təbii ki çox gözəl goldu, amma yenə də yəni gözəllik baxımından həmişə onu da elə qol seçəcəklər. Hələ bəlkə sən dediyin qol seçəcəklər. Məncə Mert Müldür. Yəni o tərəfə uzaq 50 metrdən də olmaz. Mən məsələn Avroliqanın ən qəşəng qolunu seçdilər. Deyəsən Aubameyangı seçdilər. Chelsea-yə vurduğuna görə. Deyəsən. Hə, deyəsən. Amma mənə görə Avroliqanın ən gözəl qolunu Liao vurmuşdu. 3-1 udmuşdular. Kimlə oynadılar? Bir dənə komandadılar, deyə deyəsən ki, sonra uduzdular da. Bir dənə bir mərhələ keçib Romaya uduzdular. Hə, Romadan qabaq kimlə oynadılar? Bir mərhələ keçiblər də. Renan oynadılar, Renan. Sparta Praqa. Renan. Ondan qabaq Renan oynadı. Fransızlar da. Yəni Renan vurduğu gol. Yəni Leon orada göstərdiyi texnika, yəni 60 min futbolçu gələcəyi onu eləyə bilməyəcək. 60 min deyirəm, yəni 60 deyirəm. Yani. Bunu qrupda ətrafı təşkil edir. Bunu ancaq onda gələ belə eləyirdi. Messi bütün qolları deyək, al, bəş, eyni şey. Yox, yəni məsələn Leo sən dediyin kimi deyil də 10 dəfədən bir dəfə tutuzdurmurdu onu. Leo onu. Bilmirəm, Leo, amma bunu ancaq Leo eləyir. Klassik oyunçu deyil. Kim? Leo. Olacaq. Zaha'dır yəni. Yo, yo, yo. Zaha. Portuqal pasport var, Milanda oynayır. Rəz Zaha. Saka Zaha ola bilər. Leo yox. Başlayaq onda A qrupundan. Başlayaq da. Belə şey başlaya bilməyəcək. A qrupunda Almaniya 5-1 açılışı 2018 dünya çempionatında da açılış 5 qolla almışdı Əlcəsarı. Rusiya Səudi Ərəbistanı. Rusiya Səudi Ərəbistanı. Burada da yenə ev sahibi 5 qolla açılış etdi. Amma keçən başlamış idi. Ümumiyyətlə Costa Rica ilə başlamışdı 4-2. 4-2 öz evlə 2006-da yadımdadır. Özü orada da normal qollar vurmuşdu. Lamza vurmuşdu. Frings vurmuş Strafnoydu ana. Əsasən bir Musiala, yəni bu ikisi komandanın daşıyacaq da çeynlərində. Başqa bir Musiala şey yoxdur. Da burada. Variantı yoxdur. Bəlkə də bir-birini də gözə başa düşürlər, elə bilirlər ki, Prosta, yedə oynayıblar. Həm də Şotlandiya çox zəif oynadı. Şotlandiya nə oynadı, mən anlamadım. Yəni, nə müdafiə oynadılar, nə ortada oynadılar. Baxırdı ki, oturublar arxaya, amma ya avtobuslar da avtobus. Avtobusu deyil, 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 yəni də. Okey, belə ola bilər ki, bunlar fikirləşirlər ki, açılış oyunudur. Düzdür. Açılışaq. Yox, yəni də ev sahibi nə oynayırıq? Polibom da bunlar bizi udar. Sən belə şeylə çıxılır, təfəkkürlə çıxılır meydana. Polibom yox, heç bu lazım. Polibom da bunlar bizi udar, məhcif şey deyil. Yormayaq özümüzə. Yox, yox, o məndə yox. Qub burada fərqli bir şeylər yoxluyum. Görün bunun nəticəsində nə olacaq? Yoxluyublar. Heç nə yoxlamadı. Onu yoxlanan söhbət deyildi. Almanlar başladılar Vysoki pressinglə. Ancaq pressing edirdilər və imkan vermirdilər ki, sentrə kimsə yaxınlaşsın. Və bu pressing nəticəsində nə Robertson nəsə eləyə bildi. Nəticəni o pressingi qıra bilən orta saha oyunçuları yoxdur Şotlandiyada. Orta sahada söhbət deyildi. Onlar flanq oynamadılar. Tierney ilə Robertson eyni flanqda oynayırsa, orada Tierney düzdür, üçüncü müdafiəçi kimi oynayır. Amma Tierney də
flank müdafiəçisidir. Yəni Robertson qabağında da bunlar flankla çıxmalıdır. Amma almanlar flankı bu tərəfdən polnusu bağladılar. Yəni Robertsonu mən oyunda görmədim. Robertsonu bir dəfə gördüm, o getdi penalti danışmağa, Robertson spor edirdi hakimlə spor edirdi. Ha, şotlandır, düz deyirsən. Mübarizliyi də yox idi amma şotlandır. Yox, McTominay yox idi. McTominay yox idi. Hətta McTominay çıxırdı, yəni. Deyirəm də, deyirəm ki, bu məncə o bu oyunu qurban verir. Məsələn, təzə bir şey deyib ki, mən bu oyunda nəsə yoxlayacamsa yoxlayım. Yoxladın, nə edəcəksən? Gün növbəti oyunlarda nə edəcək? Yəni növbəti oyunda onu eləməyəcək. 5 dənə buraxdıqmısa, yəni yaxşı üç də ola bilməyəcək. Sən İsveçlə ola biləcəklər. 5 top buraxmayacaq. Allah yox, İsveçə Şotlandiya. Çox zəif bilirdi. O yox İsveç. Mən ümumiyyətlə İsveçlə finalda görürəm. Bu mənim proqnozumdur. Sən dedi o vur dedi öldürdü. Mən də görürəm. Sən isə o var sürpriz komanda. Əgər sürpriz komanda olacaqsa bu İsveç olacaq. Doğru. Yəni finalda sürpriz komanda söhbəti aparırsa İsveç tarixində iki dəfə qrupdan çıxıb nə edib? İsveç çox məntiqli. Sən desən finalda əgər sürpriz komanda olsa İsveç olacaq. İsveç demişkən 3-1 Macaristan oturdular. Rahat özləri rahat. Sağ olsun. 90 plusda tərəmədilər. Tərəmədilər. Nə izi. Hələ Embolo zamanında idi, sonra çıxdı biraz. Hələ Embolo şeydə biraz Embolo yaxşı mövsüm keçirmişdi. 4-1 də olardı. Yəni Macarlar biraz Macarları biz çox Macarlar məni konkret, yəni arxadan vurulan zərbə də. Mən burada bizim təxmin videolara qrup tərində mən mən ikinci zəif bilmirdim. Həqiqətən yəni çağırıb üzərində baxırsan ki, Macaristan həm böyük komandalarla yaxşı oynayır, həm də ki, kompakt olaraq komanda kompaktlığı var ha. Mən Fransadan sonra onları ikinci yerdə görürəm, komanda kompaktlığı baxımından. Çox kompakt oynayırlar. Yox. Bazarlıqları yoxdur çox oyunçunun. Burada Sobosayn, Sallayn filan qeyd eləmək olar. Bağladılar da, onu da şeylə kompaktlıqla belə deyək də yola verirlər. Kerkes harada idi? Kerkes deyəsə oynamırdı. Yox, oynamırdı. Nə üçün oynamadı? Mən Kerkezin performansını gördüm. Kerkez oynamadı. Mən də o qoldan sonra Macarlar vəbşə heç cəhd eləmədi. Bura, Sabasalayını bağladılar. Sabasalayını bağladılar. Şo da heç nə. Hələ Sabasalay bir dənə moment oldu, Naves elədi, qol vurdular. Ondan qabaq, Sabasalayın üzərində oyun qurulub. Sabasalay oynamırsa, şey oynamır. Yəni, mən çox böyük, mən eləmələrdə, Tickle-da izlədiyim Macaristanda elə bu. Konkret pontonun başqadır. Amma bu A qrupu mən və bu iki dənə nəticə bəlkə yeganə qrupdur ki, birinci turda bu şeyi gözləyirdim. Almaniyada olacaq İsveç. O bir qrup Fransa. Mən də gözləyirdim. Belə gördüm. Yəni fikirləşdim. Mən İsveçdən heç cür gözləmirdim. Heç cür ha. Ağlımın ucundan keçməzdi. Keçən o ya Fransa İsveçə o bəxt çox bəxtli idi bura. Çox bəxtli oyun oldu. Bir olmadı bura. Moment oldu, momenti vurdular. Yo yo. O oyunda oyun indiyən kimi yadımdadır ki, 70-ci dəqiqədə zətdə penal oldu. Ricardo Rodriguez vuranmadı. Fransanın bəxti gətirdi, penal oldu və penalti qaçdı. Fransa 2 dəqiqəyə tak-tak elədi, Benzema inanılmaz bir... Benzema orada da bəxti gətirdi Fransanı. İ sonra başladı İsveçlərin bəxti, Pogba'nın qolu. Bəxt deyil, deyil. Fransa rahatlaşdı, amma rahatlaşdı Fransa. Ondan sonra başladı İsveçlərin bəxti gətirməyə. Dedi, salam aleykum. Hə, penaltidə deyil oldu. Penaltidə də həm İsveçsən də bəxti gətirdi, həm də Fransanın da bəxti gətirdi. Axırda İsveçsən daha çox bəxti gətirdi. İkisindən birinin bəxti gətirməli idi. Yox, o oyun, belə deyək də, o oyunu futbol terminlərini, taktikanı zədən izah eləyənmərsən. Taktikanı izah olunmayası şeylər oldu. Sən bəxt nə edirsən, Sən bəxt nə edirsən? Məsələn, Fransanın 2-0 olsa orada... Qavran üçün qolunda bəxt nə var idi orada? Qavron üçün qolunda... Bomba kimi qol vurdu da burası. Yox, də topun getmə sürəti falan. Yox, onu vurur da. Okey də. Çox zəif zəif. Fransa Bayeşki 100%. Fransa Bayeşki, amma şey, yəni, Fransaya mən yəni, heç vaxt layiq olmadığı halda ucuzsa və yaxud uçsa onu bir şey eləmərəm yəni, o barədə. Amma çox, mən A qrupunu ən balanslı qrup kimi görürəm. Çempionata gələndə də Almanya bu qədər, yəni 5-1 heç kimi gözləmirdi. Heç gözləmirdi. Yunanistan da oyundan sonra vapşı gözləmirdi. Turnirdən əvvəl çox balanslı görsənirdi. İndi birinci tur biraz şey oldu da, yəni 3 qoldan biri, 5 qoldan biri olmaz. Nagelsmann yaxşı məşqçi. Olmaz. Məncə amma yenə balanslaşacaq bu ikinci turda. Balanslaşacaq. Almaniya Macaristandır. Almaniya Macaristanı keçəcək. 2-0, 3-0 belində idi məncə. İsveçrədə buradan deyirəm 2-0. İsveçrədə Şotlandiya. Şotlandiya ölüm qalı maçıdır. İkinci qrupda o qrup həll olunacaq. Embol oynasa ilk dəqiqədə Şotlandların şey yoxdur. Şotlandlar bir sənə o bəxt deyirsən, bax Şotlandlar bəxt gətirə bilər. McTominay hardansa çıxıb qola boyda zaddan baxdı. Burada da biraz bəxt. Bu mövsüm o kalan edib də onu bəxtə vurub. Keçək B qrupuna. Heç gözləmədim yəni qrupda 3 dənə canavar. 2 dənə 3 dənə kağız üzərində canavar. Two and a half men və Albaniya var.
Albaniya bir dənə belə sirikələdi də o deri şeydə hep heç kim olsa deyir. Oyun başlayan kimi gəldi 1-0. Deyir sarışın. Maşın sürdüm belə idi. Məndən inciməsin. Interin bütün futbolçuları başda oyunla barədə çıxdı. Nəinki İtaliya da ümumiyyətlə bütün Avropa birinci turda Interin bütün futbolçuları yəni futbol oynamadılar. Yəni Bruxstrom ayaq üstə dura bilmir. Ən bərbadı sənin deyə Fratezi deyən kolon qaçırdı da. Fratezi heç bərbaddır. Fratezi Fratezi. Dimarco deyirlər ki, Dimarco Teo'dan daha güclüdür. Hə, yuxuda ola bilər. Bəlkə də nə vaxtsa. Sezonu daha yaxşı keçirdi ola bilər. 5 sezonu. 3-5-2-də zor idi. 3-3-3 açdı da. Sazaşdı eləməyisi. Biraz da biraz da amma keyfiyyət fərqi vardı komandaların arasında. Onu da nəzərə aldı. Dimarco oynadı komandaya, Teo oynadı komandaya. Fərqi nədir? Albaniyada sən Albaniya. Yox, nə Milanla. Milan Inter söhbəti. Yox, yox, qulaq as. Dimarco'nun yani ehtiyata baxanda qorxmur da Dimarco. Qorxulu rəqibi yoxdur. Amma Teo Hernandez ehtiyata baxanda qorxur. Ha, Fransa'dır. Ha, okey. Amma yenə də bura talent baxımından Dimarco heç vaxt yəni pis deyil amma yəni arasında Albaniyanın uçurum yoxdur. Bir səviyyə fərqi demək olar. Albaniyanı sürəməli idi orada. Orası elədir. O deyil də yəni. Amma İtaliya mən gözləmirdim. Yəni İtaliya qoldan sonra sürüdü. İtaliya əjdahı. Heç İtaliya futbolu deyildi bu. Oynadı amma bax yenə 90 plus da Raymanay. Yəni 90 plus da vura bilmədi. Fratez 52 dən 2 metrdən vura bilmədi. Skamaka. İtaliyada bu problem onsuz da Çıkılda da var idi. Da. Skamaka yəni. Çıkılda da var idi. Skamaka yəni. Skamaka yəni. Ümumiyyətlə İtaliya Napoliyası. Sən bir dənə oyun deyim. Avropa çempionatı seçmə mərhələsidir. İtaliya Malta. Bu oyunu sizə qutarıb. 1-0 ya da 1-1 qutarıb. Yoxdur yəni ümumi sual verirəm. Bu oyunu sizə qutarıb. Qutarıb, oynayıbla qutarıb. Hə, oynayıbla qutarıb deyə. 2-0 oldu. Hələ də 2-0 oldu yəni. Öyrəş deyim. İtaliya Malta. Amma gidip baxırsan ki İtaliya 27 dənə qapıya zərbə vurub. Yox, özə Polni Sastav oynayırdı həmin oyunu. Brat, məsələn, İtaliyada bu problem yəni şeydə seçmədə yoxdur da yəni. Tarixi boyu? Yox, tarixi boyu yoxdur məsələn. Vieri çox. Brat, bir sezonluq hücumçu demirəm mən. Turnirdə hücumçudur. Delpiero hücumçudur. Hücumçu deyil. Oynadırdılar da indi. Oynadırdılar. Amma elə bu heç milliyədə Delpiero heç vaxt bir nömrə deyildi. Orada Totti var idi. Əlbəttə. Milliyədə həmişə Totti. Belə 2006-nı götür. Zaşdadan qapçıdan başqa mı vurdu da? İtaliyada hamı gol vurur. İtaliya hələ də Riva bombardirdir. Hələ də 35 qolla. Yəni 60-cı ildə vurur 35-ini. Bir dənə kişi çıxıb vuran burada. Hə də bir dənə kişi çıxıb 35-i keçə bilər. Barella da kimisə keçdi yenə. Məşhur adam Totti keçdi Barella. Yoxsa Del Piero keçdi. Yox, Barella Barella keçəcək belə. Ya Totti ya Del Piero keçdi Barella. Ya Barella ya Chiesa keçəcək. Amma çox klass oyunçudur da Barella. Yəni Interdə oynamağa baxmıram. Hazır ümumiyyətlə İtaliya futbolunun ən güclüsü. Bu dəqiqə Verratti ilə oydu Verratti. Tonali yoxdur. Futbolun başını bıraxdı dedim mən. Tonali ilə. Tonali. Tonali yoxdur indi. Yoxdur indi məsəl üçün Barella da başqa. Yox bir yerdə gələnlərdir. Yəni ikisi bir yerdə gəlir. 2020-də çempion oldu İtaliya düzdür. 2022 dünya çempionatı üçün nə xəyal var idi? Tonali, Verratti və Barella da. Yəni canavar da başa düşdün. O xəyal. O xəyal var idi. Avrodan sonra Locatelli. Tonali transfer olmamışdan əvvəl oynadığı mövsüm vardı Milan çempionluğunda. Ondan sonra xəyallardaydı ki Tonali yanına Verratti PSG-də oynayırdı. İ Barella. Bu xəyal var idi da. İndi o xəyaldan gələn nöqtəyə pis deyil. Amma yenə Jorginho məhkum qalırsanız ha. Yəni çünki çempionatdakı favorit komandaların çox orta elit yəni orta sahələr var da. Sən də o Avroda yadına saldın. O Avroda niyə görə Jorginho ən yaxşı oyunçu oldu? Niyə Chiesa yox? İtaliyanın Chiesa aparıbdı. Əlbəttə. Jorginho neynəmişdi? 3 dənə penaltı vurdu. Hətta mən deyərdim. Hətta mən deyərdim Bonucci aparıbdı, nəinki Jorginho. Biri də vura bilməmişdi, az qalmışdı. Jorginho neynədi ki? Onu elə qızıl topa ən yaxşı oyunçu verdilər. Niyə verdilər? Mənə çatmadı. Verdi, hər də Modric kimi. Yox, Modric deyil, Modric başqadır da bura. Amma Borat Modricin də aldığı il. Yəni bir fransız oyunçu almalı, Real Madriddə oynamış bir fransız oyunçu almalı idi və o Varan olmalı deyir Benzema. Varan. Varan çünki Real Madriddə mümkün 6 kubokdan 5-in qazandı, gəldi dünya çempionu oldu. Millidə Varan. Başqa, yox, okey. Önəmli fiqur deyil. Okey, okey. Yo, yo, yo. Soyunma otağında önəmli fiqurdur. Yo, 2018-də yerdim. Qardaşım, mən önəmli fiqur Kante idi, brad. Yo, meydanda önəmli fiqurlardan biri idi Varan. Yanında Umtiti. Qardaşım Umtiti dünya çempionudur. Yaxşı da, come on da. Umtiti ilə Varan dünya çempionu oldular. Onda Umtiti görə olmadılar axı, Varana görə oldular. Onda 2010-da Puyol'a verildi. Yox, deyirəm ki. Yox, sən Varansan. Qızıl top almaq üçün nəyə bilərsən? Bütün kubokları qazana bilərsən. Düzdür. Mövqeyi dəyişə. Yox, bütün kubokları qazana bilərsən də. Müdafiə etsən axı. 50 gol vurasa döyürsən ki. Performansı yox idi. Pis idi. Qəşəng performansı yox idi. Çünki yaxda qalan deyildi. Yaxda qalan deyildi. Calafiori bir də oyun oynadı, bütün dünya danışdı. Çünki Fransa. Çünki Fransa. Fransa qoydu. Fransa ilə Real Madrid müdafiə futbolu oynamırsa, Varan necə ön plana keçə bilər? Keçə bilməz. Nəsə bu söhbət uzun. Oynamır. Yox. 2018-də oynamırdı. Ha,
oynayıp Matuidi ne Matuidi cüre oynam vardı. 2018'den sonra oynuyor. Nasıl? Deşan hem şimdi daha. B qrupunda İspanya, Xorvatiya. İspanya, Xorvatiya mənim Xorvatlardan heç gözləmədiyim bir şeydir. Süleyman bir dənə sözü var. İç sürpriz, ikinci cümlə. Sözü var. Bu 3-0'lıq oyun deyil. Deyil. 3-0'lıq deyil. Çünki Xorvatdan şansları var idi. 50% Xorvatda 50%-ni vursaydı 3-3 olacaqdı. Plus İspanların da o 2 dənə golü. Avropada kim olacaqdı? Yəni qırmızı vərəqə. Qırmızı Bu bir abırçılıq idi. Bəli, bəli. Dünya futbolunda hələ də belə bir abırçılıq olur və boş qapı yanında gələ Suarez verməz. Nə hikmətdirsə, həmişə də katalanların xeyrinə olur. Niyə bu niyə katalanların xeyrinə olur qaqa? Ziyan yeri məlum. İndi artıq ağzını vurursun. Bu sözdür. O bir də onda Suarez də verməzlər də o qan. Bir də video var idi. Qaqa oturub deyir, "Boşa düşmədim biz." İşlətmə. Bu fransızlar oturub elə demir ingilislər. Niyə onca katalanlara qarşı hakim belə deyə də lehin onların lehinə qərar verirdi. Bilmirəm. Bir dəvədə fransızın birinə qırmızı verməsin artıq deyə də getdi sıra dedi ki mən travmayam deyə çıxdı. Sarı vərəqəsi var idi. İndi çıxdı meydandan. Çünki orada hakimlərdə heç həkiməmiş deyirəm. Hakimlərdə elə bir tem olurdu. Məsəl üçün görürük. Verməsə sonra faktı var. Sonra hardasa Rodri bir bazı foul elədi, bir dənə sarı verəcək, Rodri verəcəkdi. Söz söhbət də olmasın deyə. Ona görə Rodri sıra şey elədi, yıxıldı yerə, göyə əzəlini dartdı. O da bilir axı. Bilir axı. O da bilir ki, orada qırmızılı doldu. İndi çıxdım. Çıxamadım. Varaca da getdi, yəni zibili çıxdı da söhbətin. Amma məncə çempionatın taleyi ilə oynayan bir vərəqədir. Denən niyə? İtaliya ilə oynanır. İtaliya ilə oyun var və amma nə qədər də, nə qədər də zəif olsa da, quruş Albaniya ilə də oyun var da. Ən azı 2 oyun buraxacaq o qırmızı alanda. Kiməsə ilişəcək də. 2 oyun yoxsa 1. 2 oyun buraxmalıdır. Qırmızı, birbaşa qırmızı, 2 oyun. Birbaşa qırmızı versə də 2 oyun. Birbaşa birbaşa qırmızıda 1 oyun söhbəti öldü. Yoxdur elə bir şey. Birbaşa qırmızıda yoxdur. Hə. Bilmək olmaz da qaqaş. Bəlkə İtaliya 1-ci ilə çıxacaqdı. İspaniya 2-dən gedib Almaniya ilə zədən düşəcəkdi, almayacaqdı. Sən görə buna verməməklə İspaniyanı 1-ci eləyirsən də baş düşür. Qabağa apar. Bu qırmızı almadı, o taleyi hələ. Qırmızı oldu, penal oldu, Petković vurmadı, Modrić vurdu tutaq ki. Gol oldu 3-1. Nə bilirdin İspaniya udacaq. Var idi vaxt. Bunlar ki, bunlar 3 il əvvəl niyə 3 il əvvəl 91-ci vurdular da. İçində 91 səhv vurdular. Hə. Yoxda yenə əsas vaxt şeylədi də. İndi 90 dəqiqə dözə bilərdilər məncə. İspaniya xeytirdi bu vaxt. Mən də xeytirəm. Mən xeytirəm. Yəni İspaniyada. Mən xeytir deyiləm İspaniyanı. İspaniya başlamıram. Bəyənirəm, oyunları bəyənirəm, amma mübarizçi deyiləm. Bu İspanlar bəzi şeydir. Amma İspaniya bu İspaniyanın oyunu fərqli idi. Əvvəlki kimi topu verdilər bu dəfə. Bu dəfə topu verdilər. Əzəldən orada çox Barcelonalı oyunçu olub və Barcelona oyunçuları sevmədiyimə görə İspaniya millisini istinişə bilməmişəm. İstinişə bilməmişəm. Və indi də mən bizimə dördə, məsəl üçün, İspaniya millisi məncə bu favorit millər arasında ən özünə hörmət eləməyən millidir. Yəni, çox gic-gic komandalardan oyunçuları çağırırlar da. Milli, yəni o komanda, o oyunçuların yeri, o oyunçuların yeri milli komanda deyil də, yəni 100% deyil. Sən ona bir dəqiqə belə şans verməyəcəksən. Mən bir sənə çatmadım. Bu startda Kukurella ilə adam. Kukurella nədir? 2024-cü ildir. Morata niyə kapitandır? Bu arada, bu arada. Carvajal var səndə orada. Bu niyə kapitandır? Carvajal ikonu keçidir. Qəşək. İndi sənə bir dənə şəkildi məlumat məndən gəlsin. Marcelo heç vaxt Copa Amerika'da oynamayıb. Ha, o da var. Kariyerəsi boyunca. Heç vaxt. Həmşə zədəri oldular. Həmşə zədəri. Carvajal birinci oyunu. Təsəvvür edə bilsən Marcelo. Başlı işte 18 il kariyerə. Və heç, özü Copa Amerika yayda bir olurdu, kışta bir olurdu Copa Amerika. O qədər Copa Amerika heç birində oynamayıb adam. Bilmirdim bu faktı. Deməli bunlar mən tutdum da tema ucu. Carvajal ilə Marcelo qaqa mövsüm qutardı. Zədələyəməyib. Axıt yoxdur. Alınmır. Heç cür alınmır. Yəni başqa çıxılmaz. Yox, Carvajal başa düşmür. Marcelo ardısa sən razılaşar, Marcelo belə fikirləşə bilər. Çünki Braziliyalıdır. Amma Carvajal yəni İspaniyada qalır. Açıq olma adam məncə. Bu Cənubi Amerikalarda qeyrətə gəlmə belə. Ayaq hamısı fırladı. Neymar bilmirəm. Hər bacısının adı gündə fırladı. Altı oyun, futbol. Okey. Keçək C qrupuna, fırladmayanların qrupuna. Fırladmayanların qrupunda İngiltərə. İngilislərdən danışmıyorum məncə. Qələbə qazandı. Onlar futbol. Ona görə bu formanı geyindimi? İngilislərin forması. Qələbə qazandı belə deyə. Yoxsa yox. Bir gün onda bir dənə Danimarka gedək, bir dənə Danimarka Sloveniya. Danimarkaya getdilər. Ondan sonra İngiltərəyə getdi Danimarka. O futbolda deyir, atanla tutan söhbəti. Həqiqətən odur da. Danimarka İngiltərə ilə eyni futbol oynadı. Benjamin Şeşko məsəl üçün də. Danimarka bunu oynaya bilər də. Hə də, yəni Danimarka gol vurdular. Danimarka var, turnirdə, Danimarka turnirdə. Mən hələ rastıma çıxmıram ki, özündən zəif komandadan utsun. Finlandiya ilə oyun var idi.
Yani özündən zəif komandaları uda bilmir də. Bu ancaq özündən güclü komandalara qarşı oynamalıdır və yaxud öz səviyyəsindəki komandalara qarşı. Akademiyası yani daha çox gözləyir. Damskar, Mamska onlardan daha çox şey gözləyirdilər. Rusda bilmirəm niyə görə Danimarkanın bu Pakalyanyası heç biri, heç nə bilim, Höybe görə oyun olmadı. Ən yaxşı oyuncu kimi səncə bu Pakalyanyadan? Ən şey nail. Ən bahalısını bilirəm. Məncə qapçı Şmaykl. O da daha getdi də. Yəni yox, Şmaykl o Pakalyanyı deyil. Mən deyirəm təzə Eriksonla Şmaykl'dan sonra gələn Pakalyanyı deyirəm. Yo, bildim də bizim görməyə öyrəşdiyimiz və bu son Avrosu olacaq var. Yo, məncə Eriksen dünya səviyyəli futbolçu. Okay, a dünya səviyyəli futbolçu amma Schmeichel'in bacarıqlarını heç kim bacaramadı. Adam Leicester'in çempionu, çempionlar arasında 4-1 yarım final qapısından döndü Atletico Madrid'lə. O heç nə. Eriksen qapçıdır da. Eriksen top klublarda oynayıb həmişə. Schmeichel də top klubda. Məsəl üçün Schmeichel dədəsinin şotuna gedib Manchester United-da oynasaydı. Əslində qapçıları daha yaxşıdır ki, onlar top klubda yox, görünmək üçün. Okeydir, orası öyle. Dəqiqədən bir peçak deyirlər. Aysa, Navarro daha az. Ama Manchester United'də Schmeichel'in kariyerasında görünməli dərəcədə düşüş olacaqdı da. O da var. Özüm ponu göstərə bilərdi. Necə ki, dəqiqəyə bu vaxt edilmək. Bu vaxt edilmək. Yəni, o oyun, belə deyək də, orta... Belə keçdi, orta maraqda da. Yəni, qol vuran kimi qurutdular oyunu. Oyun var, yəni, Danimarka qol vurdu, 5 dəqiqə keçdi üstündən. Oyun deyirdi ki, mən 1-1 qutaracam da. Yəni, görsənədir ki, baxmadan mən. Melin deyil, Melin çox bomba performans gözlədi. Amma şeyin vaxtında da. Keçən şeydə. Yox, Gasperini'nin vaxtında da. Yox, keçən Avropada da çempion. Keçən Avropada çox. Gasperinin əlin altındaydı da keçən Avropa çempionatında. Yadındadır? Gosses Mosesat gol vurdu. Dedilər ki, Gasperinin oyunçuları qan eləyir. Sözü Gasperin oyunçu demişkən, Bayer Leverkusen oyunçusunu gözləyən yoxdur, xəbəriniz var. Ping-pongu gözləyən. Bir dənə heç kim oynamır da burada. Əsəbləşirəmdi onu. Çünki İspaniya, sən kimsən? Sən kimsən? Primalda oynadırsan ha. Açığı da orada. Adam double double eləyib gəlir. Məncə sxem uyğun gəlir. Ha, qardaşım, sxemi Primalda görə uyğunlaşdır. Yox. Bax Frimpong da oynadı. Double double eləyən. Cinaq müdafiə nə deməkdir? Nə bilim. Üzü bir dənə yox, ikisi də. Frimpong da oynamalı. Sən sistemi onun üstə qurmalısan, e? Yəni mən başa düşmürəm. Mən də elə bildim ki, Frimpong gedəcək, Dumfries gedəcək, Buffon olsa Dumfriesdə bir də xeyir yoxdur. Lemormand kimdə oynayır məsələn? Onun üstünə qura bilirsən. Bildimi? Yoxsa Sidot da, qardaş. Valla, Naço ondan qeyrətlidir. Naço ondan qeyrətlidir. Naço Kubarsi çıx. Kubarsi heç aparmadı. Nə aparmadı? Lemormand, o bilirsən ki, onun patologunu. Lemormandla dünya çempionu ola bilərsən, Avropa çempionu ola bilərsən. Yox. Bilirsən də bana, düzdür. Bilirsən də. Bilirsən, amma Naço ilə ola bilərsən. Çünki Naço Real Madrid 6 dəfə. Ən azından 6 oyunu, 6 kuboku var. Yo, o deyil. 72 dənə oyun yoxdur o 6 kuboqda. 72 dənə oyun. O ən azından 20-sini 24-ünü zaten oynayıb da işte. Nacho oynayır çünki başqa variant yoxdur. Nacho Realda ömür boyu zamenində oturur. Ömür boyu. Ya deyirəm ki, Alab olsaydı Nacho heç vaxt oynamazdı. Real Madridin zameni belə sənin Sasadovun əsas müdafiəçisinə daha çox. Daha çox. Mən ümumiyyətlə Merino'nu da gözlədim əsas hastalarda. Pedrini yox, Merino'dan Ruiz'i gözlədim. Biz nə İspanları keçdik? Yenə İngiltərə keçdik. Qaydaq İngiltərə. İngiltərə. İngiltərə bir abırçılıq nə danışmıyor İngiltərədən? Foden oynamaq istəmədi. 90 dəqiqə. Yox, oynamaq istəmədi. Deyir axı. Foden 90 dəqiqə topu auta vurur. Yəni Pep Guardiola yayın baxır oradan, deyir ki, Allah bu nədir bilə? Tufusun üzünüzə. Elə futbol olar. Bowen çıxdı. Bir dənə atak elədi, 100% oradan çaldı getdi. Sonra qaçırsan. Arxaya. Bowen'in Yəni oyuna mən çox ciddi baxırdım. Necə ciddi baxırdım? Yəni İngiltərə əsas favoritlərindən, Fransanın rəqiblərindəndir. Rəqiblərə başqa gözlə baxıram. Bowen meydana girəndən sonra Bowen'in irəli doğru pas olmadı. Topu aldı, irəli doğru pas vermədi. Yox, bir də atak elədilər də. Atak elədilər ya, amma irəli doğru pas. Asent şey verdi də. Ötür. Kəsməni demirəm. Kimdə oldu ki? Kəsmə. Bax adam cinahda alır topu, düzdür? Yaxşı, kimdə? Yanında da sol cinah müdafiəçisi var İngiltərənin. Sol, prost arxaya. Yəni, 1-2 eləyib qaçmır adam. Ancaq arxaya verir. Kim elədi? Kim 1-2 elədi? Arnold nə qədər qabağa pas atdı, heç kim yox idi. Çünki heç yoxdur, oynamır. Qol vurdular, sol arxaya. İngiltərə kontratakaya çıxır 0-1 də. Serbiyalar çox yəni... Bu arada Serbiya turnirin ən yavaş oynayan komandasıdır. Ən yavaş. Çünki... Yəni, bir dənə... Kostiçi 30, Tadic 35. Oyuncular çıxardılar, bu Senevic, nə bilim, nəyim filan. Yox, milli bir deyil. Yox, çox qoca oyuncular və çox ləng oynayırlar. Bu ləng oynayan komandaya qarşı belə. Vlaqovic də Allegri ilə qocalıb da burada. Yəni, bu qədər ləng komandaya qarşı belə. Sən oturdun və gözlədin ki, bunlar sənə vursunlar. Bunlar sənə qol vursunlar da. Hurricane topu çıxarmasa, top içərdədir. Foden'dan,
Kane'le, Bellingham'le, Watkins'le, Bowen'le, Eze'yle, Arnold'la. Watkins ikinci oldu ya şeyde, bombardı bir yaşında. Hücumda. Sıfır dəqiqə. İngiltere her oyun en az 20 udar vurmalıdı kapıya. En azı, onun 5'i de gol olmalıdı. Oynan burada, burada. Ondan başka neçə udar vurmalıdı? Korkaktı, burada. Bir tane kapıya doğru. 3 tane udar olur. 3 tane udar olur. Bir tane time'da bir tane vurmuşdular kapıya zərbi. Bir tane kapıya doğru zərbi time'da vurmuşdular. O çok yavaşlıq idi. Trent topu götürür, topu uzak top atmak istiyor. Son oyunlarda Bellingham 2-2 elədi Wembley'de son dəqiqədə. Kimi uzurdular? Belçika'ya. Ondan sonra şey İzlandiya uzurdular, gol vuranmadılar. Gol problemi çok güçlü İngiltere'de. Bellingham olmasa, o golü Bellingham başka olmasa. Başka kesin vurmazdı. Gol problemi değil. Kane gol vurabilmedi. Kane'e bir de moment yarattı. Kane'e moment yaratmıyorlar. Kane bunda Sterling, geçen Avrupa Şampiyonası'nda Sterling oynayanda Kane az kal playmaker olmalıydı. Ancak Sterling aslında. Turnide de böyle oyun şampiyonuydu biraz. Ya. Ben de ona gidelim. Böyle gırla İngiltere şampiyon olabilirler. Yani böyle müdafi. Bursa Rice travma almasın. Rice zedelendi. Ben gözlemem. Bu oyundan playoff'ta ama qabağını yine Fransa kesə bilər məncə. Hə, ancaq belə. Dünya çempionatı. Çünki o orta sahənin panzehir deyirlər də Fransada da. Brat, qulaşma. Yəni onları ancaq onlarla şey bacara bilirlər. O keçən dəfə mənə dedi ki, dostlarım hamı bilir ki mən İngiltərə az Axır axır qəmin olsun. Mən bilmirdim. Deyir ki, niyə görə Fransa? Allah sağ kuboku sizi göstərməsin. Xəbər edirlər, Fransa uduzdular. Deyirəm, elə desin ki, Fransa uduzdular. Elə bir İngiltərə, Azərbaycan millisi. Oyunda uduzmamalı. Fransa uduzdular. Hmm. Uduzmaq bax Mbappé Volker qarşı nədir? Heç nə. Volker yedi Mbappé ilə. Volker həmişə Mbappé. Yedi deməyəm amma həmişə yeyirdi. Heç kim Volkerlə bacarmır. Yəni yox, ən yaxşı Mbappé ilə ən yaxşı müdafiə edənlərdən biri Volker dünyada. Volkerlə heç kim bacarmır da, yəni. O söhbət ondan gedir. Deyirəm, orta sahədə Kamavinga Çalmini elə bir Bellingham Kamavinga əsas heyətdə deyil. Nəysə də. Rabio başlamışdı. Bellingham arxasıdır da onlar. Yəni oyuna eyni komanda oynayırlar və Bellingham orada liderdir. Onlar deyil, o liderdir. Yenə plus İngiltərə getdi. Dayaq yarı müdafiəçi. Kante qocadır, Rice cavandır. Oca plus getdi İngiltərə. Mən indi deyirəm də, indi Fransa çıxsa uduzarlar. Hələ o vaxtı da. Yəni Rice yox, amma Çalmini Kamavinga çıxsa məncə tab götürməz. Bir də uduzan var. Tab götürə bilərsən sən. Bir dənə ucuzan bir sənədir, müdafiəçidir. Yəni atletik olaraq, müdafiəçi. Atletik olaraq və Kamavinganın driblingini də nəzərə al. Yəni Kamavinga çıxdı Tchouameni ilə, qabaqlarında Trentlə Rice var. Bacara bilər Trentlə Rice? Trentlə Rice yox. Tək Rice və əgər Bellingham arxaya çəkilsə, hə, bacara bilər. Trent çünki, bura Trentlə müdafiə, Trent pas verə bilir ancaq, başqa heç nə bacarmır. Çətin, çətin. Fransa da çətinli oyun oynamadı. Çox çətin oldu. Çox çətin. Fransa İngiltərdən üstündür yoxsa. Amma yenə də deyirlər də, onsuz da belə fikir. İngiltərdə də belə şey var ki, Fransa uduzduqdu. Elə bir Azərbaycan millisidir. Ay, uduzduq da burada, nə niyə? Onda keçək Fransanın qrupuna keçək onda. Fransadan danışırıqsa, Fransa Avstriyanı 1-0 hesabı məğlub elədi. Mən bu belə deyək 2000 Qatardakı 2022 Dünya Çempionatından da bizim ilahiyyə başlarında bilirlər ki, bizi izləyənlər. Yəni, çox, mən ən böyük Dembele fanatıyam. Dembele. Hə. Dembele üçün... Dembele üçün elə oyun gedə-gedə bir araşdırma edin ki, Dembele üçün nə ləqəb tapım. Qəşə bir dənə ləqəb tapmışam. Dembele dəniz xiyarıdır. Belə bir canlı var, dəniz xiyarı və onun beyni yoxdur. Bunu zastavka qoydu. Beyni olmadan yaşayan canlılardan biridir dəniz xiyarı. Orada siyahı çoxdur, 10-15 dənə dəniz... Bəs Meduza niyə görür? Dənizdə var, dənizdə yaşayanlar və yaxud sahildə yaşayanlar beyinsiz. 10-15 dənə var. Mən onların içərisindən Dembele'yi ən yaraşanı seçdim, dəniz xiyarı. Ki, bəli, o da beyni yoxdur və... 80 dəqiqə. Azərbaycanın oyunda beyni belə. 80 dəqiqə mən yəni belə deyildi. Azarkeşi ilə baxan bir adam, Fransa azarkeşi ilə baxan bir adam. Yəni mən saçımı başımı yoldum da. Deşam necə dözür? Mən heç cür başa. Hətta qolda da siz görərsiz ki, birinci topu Dembele götürür. Nəsə orada cici bir hərəkət edir, topu itirir. Sonra gedir topu qazanır. Verir deyir ki, mən lider ala Mbappé. Məndən uzaq eləyin. Mbappé də orada qolu yaradır. Konkret yaradır da, yəni oyunçunu aldadır, keçir içəri və qol yaradır. Prosta mən şey deyirsən, Dembele'nin belə deyirsən, prosta Dembele amma çox istedadlılar. İstedad baxımından çox istedadlıdır. Prosta ağlı yoxdur da. İstedadlı da. IQ-su yoxdur. Bak, indi məsəl üçün, çox zəifdir, bir insan düşün. Beyni, məsəl üçün, iki qabaqdadır, ayağı üç qabaqdadır. Hmm. Bu insan yaxşı futbolçu ola bilər, düzdür.
Dembele'de, Dembele'de. Ayak 5 kabağdadır. Beyin bir daldadır. Da, kabağa da gidebilir miyim? Ama beyni inkişaf ettirmek olardı burada. Posta biraz üzerinde işlemek. Yani cinnin... Neç yaş var onun? Her de zaman. Her de zaman. Mbappé'den 1 ya da 2 yaş böyle olmalıydı. Büyük. Balata balata. Çünkü birinci Mbappé çıktı, sonra Dembele çıktı ve ilk defa onlar bir yerde oynadılar. İngiltere millisine karşı Wembley'de ve uttular. Kırmızı ve regeyle olmağına rağmen bakmaktılar. İngiltere hamur durdu, ben sana düşünüyorum. Kim çıkıp, İtalyanlar çıkıp Wembley'de İngiltere'nin... İzlandiya'da taş. Kraliçen kabağında. Bak İtalya'yı Avro'da nece ucuzdular İngiltere'yi? Yine İngiltere'yi ben sana düşünüyorum. Nece ucuz mu o olayı? Bak sen İtalya'yla oyunda... Sen dördüncü yerde vurmuşsan ve İtalya'ya golursan ve İtalya'ya karşı şey, müdafiye geçirsen. İkinci yerden sonra. Müdafiyeni icat edebilirler. Sen İtalya'ya karşı İtalya müdafiye oynayabilirsin. Yani şu kupayı almayana gelirsin. Hayso. Bir milli ki müdafiyeni icat edeyip sen ne eylesen ona bir nevi vıkı tapacaklar da. Fuck da bunlar da. Özel müdafiye. İndi Mbappé əməliyyat olacaktı. Getdiler. Əməliyyat olacaktı. Grupa oynayacaktı. Olmaz. Olmaz. Qaldı, dedi ki, əməliyyat olacaq turnirdən sonra. Burnu biraz bu tərəfə keçdi. Mən şəkildə gördüm burnu. Yer dəyişmə oldu. Fracture deyirlər ingiliscə. Fracture, onu bir dənə düzəltsələr, bir dənə maska taxacaq, sonra o əməliyyat. İndi Twitter yazmışdı ki, maska mənə məsləhət görün. Hamı da o məşhur Donatello'nun maskalarını atmışdı ora. Oynayacaq. Məncə, qrup mərhələsində risk etməyə ehtiyac yoxdur. Onsa bu oynamasın. 8'e birden başlasın. Hollanda çok zayıftı. Hollanda çok zayıftı. Bu Polşa ile böyle oynama. 3-0, 4-0 gözlerdim. Yani rahat dedim. Avustralya Süleyman'ın prognozu vardı. Biz prognozu oynuyordu fantasy team'de. Süleyman prognozu vardı. Avustralya Süleyman'da başı yarı final çıktı. Niye göre? Çünkü bu gruptan Avustralya ile Fransa'dan çıkarttı Süleyman'da. Ve Avustralya'ya gerçekten ben Fransa oyuna baktım. Avustralya... Yarı diyor, diri diri yarı falan yani diri diri yer. Yani Ragnik çok babat bir futbol boydu, çok eyalı bir futbol boydu. Fransa ile böyle oynayabilirsin. Fransa ile başka türlü oynayanlar. Ancak Fransızları yıkmazsın. Onlar da ancak Fransızları yıktılar. Çünkü yani başka türlü fiziki olarak onlarla mümkün değil çatdırmak. Yani Ataka çok eyalı çıkırdılar burası. Sabit, Bamgar. Ona rağmen, yani 3-4 tane episod var idi. Ona rağmen. Bunları döyürdüler ama ona rağmen 3-4 tane episod. Çok Yunanistan oyununa oxşuyurdu. Seçmelerde Yunanistan oyununu. Hakim, sen ne vaxt penal verdi? Yunanistan'a o kadar zibilini çıkarttılar. Griezmann'a tepiyi koydu West Ham'da onunla. Mavropanos. Griezmann huşu itti. Griezmann düştü yere başı kanadı. Başını sarıdılar. Hakim ondan sonra gitti VAR'a baktı. VAR'a baktı. Kırmızı verdi. VAR'a baktı. Orada VAR'a niye bakırdı? Onası da orada öyle. Kardeş. Ayağından girmişti. Yani bu necə ola bilər ki? Bu insanın ayağıdır. O bir insanın başıdır. Tokuşurlar. Qan da var. Qan var yerdə. O adam huşunu itirib. Və sən otur fikirləşdən ki, başka şey olabilir burada. Ama Rodri'ye vermiyorlar kırmızı da. Ha sen onu vara pa yok hey başka şey fişeşemiyorsun. Şey ayak, baş, kan. Adam da yerde. Ne olmuş olabilir sence yani? Bir fişeyi de şöyle ne olmuş olabilir? Başını salı bu arada. Şeyde dünen de şeyde ne yok sıra gün. Hadi neydi? Şeyde Griezmann da yıkıldı da. Ha. Yani Griezmann'a başa çiş attılar. Gel bir ekran puanlarına girmişti. Bu başı değdiğinden sonra oynamadı normalde Griezmann. Yok Griezmann. Satrisi niye olmasa yakışırdı mı? Fransa'da ümumiyyətlə oyun olmadı. Ne mənada? Bu sistemde, bu formatta oynamamıştı Fransa. Mbappé qabağda, Turam solda falan. Yani bu dəxilipsiz, dəxil. Turam posta yok idi. Dəxilipsiz bir sistemdi. O oyuncular oynadı. O oyuncular bunu birinci dəfə də oynadılar. Mən Deşamp'dan belə şey gözləmirdim. Oyunu oyuncular birinci dəfə də oynadılar. Sadece Kanti niye oynadı? Kanti yaxşı oynadı. Yox, oynamırdı, oynamırdı. Riski çağırdılar. Amma Kanti səndə bu Ərəbistan azadı gedənlərin hamısının arasında ən bomba Kanti qarşı. Chelsea-də çox düşdü axı. Onu resatdı da Chelsea. İndi Ərəbistanda düşmədi. İzlədələndi, amma Ərəbistanda 38 oyunu səfərin 35-inə çıxıb, deyəsən. 5 top buraxdı onun komandası. Yox, okey. Axırıncı oyunda 5 top, sonra ondan qabaq 4 top buraxdı. Yəni Kanti orada tək başına yeməli idi centri. Amma yenə də gəldi burada, görürsən talan. Amma yedi də. Amma gəldi burada yedi də burada. Mən Kanti olacaqsa yanında 100% Kamavinga'da Tchouameni istəyirəm. Rabiot ilə olası şey deyil. Eybi yox, Tchouameni 30 metrdən bir dənə gol vursun çempionatda, mənə bəsdir. Lazım deyil. Yəni Rabiot ilə olan iş deyil. Ay şey mərkəzə girir, nə bilim nəyini lazım deyil. Girməsin qardaşım. Tchouameni, Kamavinga ya da İkisindən biri ya da ikisi. Rabiot biraz şeydi, underrated'dir. Yani Rabiot'un qatısı. Okey, hemen başa düşürəm. O onu bəyənmirlər. Paşdişdir. O heç də bəyənmir. O yuxarıda bəyənmir. Yox, o Deşamın ikinci oğludur da. Rabiot çox əla futbolçudur. Birincisi kim? Rabiot balansı saxlayır demiş oyunda. Nə də olsa balansı saxlayır. Okey, amma mən istəyirəm ki, o tutuculuğu şey eləsin, Tchouameni eləsin. Tchouameni o... Tchouameni... IQ yoxdur o Tchouameni o IQ.
Okey, onda Kamavinga eləsin. Kamavinga yoxdur burada. Kamavinga'da dribbling var. Yoxdur, zaten. Dribbling var da, dribbling var. Sen, lazım da dribbling. O hamıda dribbling. Bak bir dənə bak, Kamavinga, Vieramız yoxdursa, Makalelimiz yoxdursa, heç olmasa onu ən yaxın olan Kamavinga. Makalele yoxdur, Kante var. Kante da 33 yaşında əvvəlki dribbling bacarağında döyürək. Necə olur, necə biri tutsun, biri dribbling. Okey, Kante yaxşı oynadı, amma Tsuameni Kamavinga oynasa daha yaxşı olacaq bunlar. Başa düşdün? Həm tutucu var, həm dribbling eləyən var. Kamavinga'nın da ayağı yaxşıdır, pas baxımında. Kim yok, ehtiyac yoxdur. Burad Rabiot bu balansı yaradır. Rabiot sürəti təmsil edir. Mən də heç şey eləmir. Görürsə 90'dır, ama bunu biraz 40'a salmalılar. Rabiot da eləyir. Onu Qezma eləyir də, əvvəl indi Rabiot eləyir. Həndə indi Rabiot eləyir də, Qezmanın ucu daha çox ucuna gəlir. Niderland, Polşa qrupun digər oyunu. Niderland geri dönüş elədi. Lewandowski olsa, Niderland geri dönüş eləməməliydi məncə. Ha. Dünya çempionatında qriz eləmişdi, indi Rabiot eləməyə çalışır. Məncə en effekt verməyəcək, amma Polşa, Niderland. Niderland geri dönüş elədi. Bu çox zəif oynadı. Hansın ki eləməyəcək. Xavi Simons, yəni sən belə oynamalı dördün, qardaş. Mən, hətta, Xavi Simons çox şeydir. Xavi Simons turnirin ən gənci, yaxşı gənci oyuncusu demişdim. O, o ola bilər, amma yəni, nə bilim. Yox, niyə o? Onu demişdim, Musiala demişdim. Mən demişdim də, yəni mən. Niyə? Musiala bəlkə ən yaxşı oyuncu oldu, Almanya çempionu oldu. Hə, bizdə sual fərqlidir, ən yaxşı da var, ən yaxşı gənc də var. Hə, Xavi Simons çox şeylər. Musiala yəni çox overrated mənə görə. Amma Niderlandın sostavında nə bilim, qardaş. Niyə Van de Beek, Van de Beek oynamış? Ümumiyyətlə şey yoxdur. De Jong, De Jong ilə Kopmanis yoxdur deyə. Mən Hollandiyada. De Jong bilirsə nə eləyib? Bu da Barcelona haterdir. De Jong motordur bura. Hollandiya millisinin motorudur. De Jong ilə Kopmanis. Ola yoxdursa. Kopmanis okey, amma De Jong. Sən Vermeendən, Vermeendir, Vermeyerdir, Vermeyin də orada. Onunla sən atak başlaya bilmərsən bura. Atakı Ake başlayırdı. De Jong 5 dəfə dünya çempionu olub, 3 dəfə də Avropa çempionu olub. Penaltini vura bilməyən, penaltini vurmağa cəsarəti olmayan oyuncu. Gəlib mən bura tərifləmə. Çıxacaqsan Argentina oyunda Van Dijk kimi. Van Dijk kaptandır. Van Dijk heç də, Van Dijk. Van Dijk getdi topu götürüb dedi mən vuracam. Skill sən, sən də, sən də. Sən də qardaş. Zidan nə baxsa qaçır şeydən. Brad. Məsuliyyətdən, məsuliyyətdən. Mən demirəm o lider, lider deyil. Amma oyunu başlamaq var, oyunu qurmaq var. Qurucu De Jong-dur. Qurucu De Jong-dur. Heç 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 nə olmayacaq. Kuma nə oynadı? De Jong karyerası boyu. Heç nə oynadı. Löv kimi yada düşmək istəyirdi deyəsən. Birinci bunu oynadı, sonra nəsə ağzını soldu. Çıxartdı, aldı. Kuma başı gedib məncə. Vallahi kom oldu. Yani, bir dənə prosto Niderlandda başa düşmək mənimlə deyil, bu tarixi boyda, yəni mən futbola baxandan da. Qardaş, dururlar, dururlar, millinin baş məhçisi Dikad Bakar. Dururlar, dururlar, Luvan Qal. Ancaq eyni şeydir, Ronald eyni şeydir, eyni şeydir də. Olur, bir dənə məsəl üçün şey olur, arada şey var deyə, 2010-cu ildə. 10-cu ildə dünya çempionatında, o yaxşı məhçidir. Van, Van Be, nəsə də, Van Bergen deyil, belə bir şey. Yox, Van Bergen deyil, qısaydı. Amma çox, amma çox zaşı idi, müdafiə futbolu. Okay. O Hollandiya, Hollandiya onu qovdular, sonra Dikad Vakat, sonra da Luyvanga. Bəs başqa məcəzi yoxdur. Yaxşı Johan Cruyff, yəni aramızda da öldü. Bir ara, yox, bir ara Van Basten'da var, 2008'də Van Basten'da. Hə, var idi Van Basten'da. Qulitə də şans verib bəli deyəsən. Yoxsa Rijkaard da, ikisindən birinə şans heç birinə verib. Bir dənə Van Basten'da verib. Onda mən buradan səslənmək istəyirəm, Niderland milləti ilkçidir. Niyə? Niyə Rudgrit'e şans verməyiblər? Baş məhçisi Rudgrit'e şans verməyiblər. Zidorf'a şans verməyiblər. Edgar Davids'e şans verməyiblər. Zidorf'a şans verməyiblər. Zidorf'a Milan şans verdi gördüyünə görə. Ay, bu qədər məsələn Van Basten'e veriblər amma. Yox, Raiçi gəlir. Van Basten'e veriblər amma. Və çox bomba da alınıb da bura. Posta Rusiya şeydə olmasaydı, bilmirəm. Orada çempion əslində bu qələbə ilə məncə Hollandiya olmalı idi. Bu Polşa üzərində qələbə ilə məncə Niderland artıq qrupdan çıxdı. Məncə. Yox. Yəni ən yaxşı yox, çünki 3 xalı var, ən yaxşı 3-cülərdə kimi çıxa bilər. 3-cülər belə. 3-cülər. 2-1-dir də. Amma mən də çatmır da var. Ələmi qatdılar bir-birinə. Gül kimi 2 dənə yer çıxıb. Özə ki 6 dənədən 4-ü gəlir, nə bilim, 2-si qalır. Sonra 2-si ilə sağ olur. Budur ki, orada ədalət prinsipi pozulur da. Biri ora ilə düşə bilər, biri buran. Daxilisiz söhbət. Orada da sirkulyasiya. Mən oca girişmirəm oraya, bura. O qədər o formatı dəyişilir. Mən oca baxacağım, görəcəm, biləcəm. Hədən aysa var. Axutum yoxdur. O Çempionlar Ligasını elədilər. Nə bilim 36 komanda, 42 komanda, hə. Mən maraqlıdır məncə indi. Keçə yox, yox, E qrupuna. Murad, 28-ci yer bile play-off-a çıxa bilər. Elə şey var, Murad. Mən birinciyə tutmaq üçün cırıram, cırıram arxa nöqtəmi bilər. 28-də tutar, eyni play-off-a çıxır səndən bir yerdə. Elə şey yoxdur. O qəşəngdir, şans verilir. E qrupu.
E grupunda bizdə Belçika Slovakiya 0-1 və Rumunlara nə tərs edir? Məncə çempionatın ən yaxşı ikinci oyunu. Türkiyənin şey? Yox, Türkiyədən sonra Rumuniya Ukrayna. Ən yaxşı oyunu. Yox, ən yaxşı. Bir tərəfli oyundu, amma burada bir tərəfli oyundu. Rumuniya ajdağı idi. Qəşəng qollar vuruldu. Rumuniya dedi salam əleyküm Ukrayna. Yəni mən gəlmişəm də burada. Çox qorxaq futbol. Ukraynalılar ən çox birinci qoldan sonra çökdülər onlar. Ukrayna futbolçuları elə bir futbol oynamağı unudublar. Bu bir il ərzində ancaq Rusiyaya qarşı sanksiyalar istəyirdilər. Ola ki, futbol oyunu oyna, ölkəmi belə tapdırdı, belə göstərdi. Bir dənə, mən Almanya'da, müharibədən sonra Almanya'da olmuşam və orada çox sayda Ukraynalı var. Elə bil ki, Almanya dövlət onlara dəstək verirdi, səhv eləmirəmsə, bu yaxınları dəstəyə kəsib, səhv eləmirəmsə. Yaxud davam edir. İndi orada bir dənə belə bir nöqtə var da, bu mən demək istəyirəm. Bu oyuncular əgər meydana çıxacaq və yaxud ölkəni təmsil edəcək qədər özlərinin psixoloji vəziyyətdə yaxşı hiss eləmirlərsə, Zinchenko bunu dəfələrlə dilə gətirib də. Yaxşı hiss eləmirlərsə, necə ki Rusiya turnirlərə filan qatılmır ancaq yoldaşdır. Siz də elə eləyin. Ki, yəni bizim ölkə qatılmır ona görə də Rusiya imkan vermirlər. Yəni Rusiya qatılmır da, yəni Rusiya X qoyulubsa, sən də denən ki, qardaş, məndə də vəziyyət yaxşı deyil, ölkənin yarısı ilə yarısı belə. Futbol fəaliyyətlərini turnirə qoyulsa, turnirə qatılmam. Ya da ki, bu bir variant. Ya da ki, gəlirsənsə adam kimi oyna. Oyna, mübarizə apar ki, yəni belə deyək də, onlar cəbhədə mübarizə aparır. Sən də meydanda mübarizə aparır. Mən nə deyəndə, mübarizə yox idi. 1-0-dan sonra sən qapıya bağladın, belə dükkanı bağladın, tutun getdin ki, yəni. Bax, Çiqankov ancaq özünü, elə bir Dobvik'lə bir komandada oynan bunlar. Dobvik'i tapa bilmir. Hələ Mudriki, Mudriki'yə baxsın. Hə, Mudrik özü üçün. Adı kimi Mudriki oyuncu deyil. Allah Todd Bailey'dən razı olsun ki, onu Chelsea'yə aldı. O Arsenal'da olsaydı, o Arsenal'da olsaydı. Ay Allah, Allah qoruyub hepsini. Sırada şey vardı, Sudakov idi, nə idi? Sudakov idi. Ancaq özünə fint eləyib vurur. Çiqankovdan mənə xoşum gəlirdi oyundan, o İspanyada oynayan vaxtda. Kimi? Çiqankovdan. Ha, Çiqankov yaladı. Yaxşıdır. Xoşdur nəsə alınmadı. Yuxma olaraq. Yuxma olaraq. Ribrovdur da burada. Ribrov, Ribrov var, məşqçi ara. Zinchenko. Bir dəfə qabağa pas görmədim. Ancaq elə gol elə buraxdılar da, verdilər qapçıya, o da. Biraz Lunin'in bəxtsizliyi oldu. Adam normal çempionlar ligasında oynamışdı. Bir dənə komment görmüşəm. Dedi ki, mən o vaxt həmiş demişdim ki, komment yazı qaqaş, Lunin yaxşı qapçı deyil, adam heç 9-luqda top buraxar. Ola dedim, ola qaqaş, bu futbola hardan baxır, yəni 9-luqda top buraxarlar da. Mən elə bir de bu səhvi deyəcəyəm. Stankuinin qolunda heç nə eləyəməz o. Heç nə. Amma o da o ataka başlamamalıdır. Razvan Marinin qolun mən heç başa düşə bilmədim, yəni çox təxirsiz bir yerdən gəldi. O tullanmasaydı, yenə götürürdü onu. Yəni, biraz bəxtsizlik oldu məncə. Belçika, Slovakiya, bəxtsizliyin dibi. Məncə sensasiya bu idi. Bəxtsizlik dedi Lukaku da burada. Lukaku, Lukaku. Yəni biz onu çox finalda da görmüşük də. Okey, amma yəni Openda'nın orada əl toxunuşunu ciplə ölçmək, orada titrəşimlikdə. Yəni o olmamalıdır. Yəni yox, başqa şey edilə də. Yox, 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 Emin, o olmamalıdır. Yəni Lukaku birinci taymdə o qolu vurmalı idi. Top gəlir, sən nəyə görürsən? Sən niyə vurmadın? Mən kapitan qoymuşam onu. Mən də kapitan qoymuşam. 2 dəqiqə, 7 dəqiqə ərzində 3-dən 100% gol qatsın. Valla mən də kapitan qoymuşam. Birində mən hələ radiodan evə çatmamışdım, radiodan dinləyirdim. Arada da epizodu baxıram da YouTube-da. Maşın sürürəm deyə qayıdıram bir yerdən. Radioda deyir ki, Lukaku qapısını keçdi. Hə, qapısını keçdi. Qapısını keçdi və dedim, və nə? Yəni, nə edir? Toposunu keçdi, nə edir? Qarşını deyir. Radioda deyir bunu. Girdim YouTube-da, canlıdan baxdım. Gördüm ki, qapısını keçib və dəxilsiz bir yerdə top diyanıb, yəni. Yavrusluğu, yəni. Mən bilməm, Lukaku birinci dəfə deyil ki, elə oyun oynayır. Harvatiya oyunu, keçən dəfə. Slovakiya ilə. Bu finalda yadında deyil. Finaldır, final. Gül kimi vırdılar. O finaldır da, burada. Lukaku ömür boyu Slovakiyanın, Rumuniyanın, Liechtenstein'in gənimi olub da. Azərbaycanın 4-dən vurmadı tayımda. Azərbaycanın Slovakiya arasında da uçurum yoxdur. Bir pillə fərq var. Bir pillə onlar bizdən güclüdür Slovakiya. Avropa çempionatına gedəcək qədər. 2-də. 1.5 yaxşısan, gözəl xətir bə. Yəni De Bruyne yenə sübut elədi ki, yəni De Bruyne, yəni deyilə ki, Zidane, Modric, Iniesta, De Bruyne SM. Olmayacaq. Gələcəyin De Bruyne-sidir, De Jong-dur. Franky De Jong. Gələcəyin De Bruyne-sidir. Franky De Jong. Gələcəyin De Bruyne-sidir. Ola bilər. Bax sən mən demirəm Franky De Jong. Bu adamın ayağı. Bax bu adam mən De Bruyne içindim də. De Bruyne nə vaxt ki oynayır? Tutaq ki, Fransa ilə, İngiltərə ilə, İspaniya ilə bu adamın ayağı əsir. Həmin onun ayağı əsir. Yoxdur da, yoxdur. Özündən asılı olmayan. İnsan elə bir estrogendən ibarətdir də. Testosteron yoxdur bu insanda. Yəni görmürdü onu. Yəni çox istedadlıdır, pas, mat, hər şey. Testosteron söhbətində. Haqlısan testosteron söhbətində. Testosteron söhbətində. Amma oyun gedir də, oyun gedəndə zordur. Onun sevgilisi kimdədir?
Kimi? Kurtuada. Hayır. Tesisinin söhbetinde haklısın. Niye? Adamın sevgilisi bile Kurtuada diyor. Hayır. Kurtuada evlendi, aldı. Kurtuada aldı. Kurtuada vaziyetti ki Kurtuada ki bu kaptanısa ben kaptan. Ben kaptan değilsem ben milliye. Bakayım sen de. Ben şey milliye gelme. Öyle şey gelme. Var oğlum. Bu kimdi? Bu oğlan da ölmesin. 10.000 şey vardı. Let me talk. Let me talk şıkırdı böyle. Bir komanda da o şey. O topu götürsen kaptansın. Ne bileyim topu götürsen De Bruyne sen. FIFA'da 94 sene sen ay kardeş. Götür topu getdi ala qabağa. Amma bütün məncə bəxtsizliyi oldu. Belçika pis oynamadı. Sonradan gördü düzgün taktikanı çək. Openda kimə baxaraq pis oynamadı brat. Yuri Tilemans oynamalıdı orada. Mangala ilə şeylə onunla super oynadı. Amma Mangala onunla o da Tedesco, Tedesco şişi deyildi brat. Tedesco bir dənə pokal oldu şeylə, Leipziglə. O da ondan qabaq kimi əksik. Ya da ondan qabaq da Spartakı bilir. Spartakla ya da Belçikan diyor bundan kabak. Martinez işte Martinez bak şey de Martinez. O ne diyecek? Yani Martinez şimdi geçeceğiydi biz Portekiz'de. Martinez yani katildi de. Belgian Pakalenes'i öldürdüğü. Şimdi gelir şey Portekiz'in kızıl Pakalenes'i öldürmeye. Şimdi görev ne bak. Mükafat olarak verdilerdi ona. Yani. Dediler ki sen Belçika'da. Yaxşı yani, ya, bu mövzunda danışaq xahiş edirəm. Belçika niye dünya reytingi'de üçüncüdür? Necə? Ve dəxilsiz olarak. Pardon, kulak asla. 3-4 il. Fransa dünya çempiyonu oldu. Dünya çempiyonu. 3-4 il. Belçika birinci yerdə oldu. Bırak, çünkü Belçika bütün günü deyirəm də Slovakiyanı, Liechtensteini, Liechtensteini, Festivata da belə komandalarla oynuyor deyə. Belçikan grupunda fikir vermişsən heç vaxt güclü komanda olmayıb. Həm də burada İtaliya, İspanya, Xorvatiya düşür, bunun grupuna bak. Rumıniya, Ukrayna, Slovakiya ilə gəlib Slovakiya da uzun. Orada da bu da. Yani bunun grupa bak, hamını udur 9 xal, gedir təsnifatda 18 xal, 24 xal, 36 xal kazanır, belə birinci ol. Sonra keçir, çıxır şeyə, kəndimə bağışda onu elirlər. Yox, düzgün söhbət deyil, adam dünya çempionu olur və Belçika birinci. Belçika hansı yaxşı hərəkət edəcək? İndi dünyada 3-cü yerdədir. Elə belə Marta. Dünyada 13-cü sayarsınız Belçikanın millilə. Favorit məsəl üçün bir dəqiqə dünya çempionatı elə bir şey bu il olur. Aha. Sıralayırsan favoritləri. Belçika 13-cü qoyarsan, qoymarsan da düzdür. 15 də. Kamerunu Kamerunu qoyarsan ki Kamerunun Uyelsa uzun komandudur. Bro, nə görürsən? Uyelsa 15 də. Robson Kanu onlara müdafiəni yəni yox eləmişdi bir dəfə fitnə. Robson Kanu Reading'in oyuncusu. Adam var nəfsanəsi Hazard'dır. Burgerman. Azarda dəymir. Burgerman, come on da. Hələ Azar ola-ola heç olmasa normal oynayırdı. Azar yoxdur, bak, bir şey bile başını bıraktılar. Məncə turnirin birinci turunun ən maraqlı oyunu. Türkiyə, Gürcüstan oyunu. Kimə bal dedin? Mən neytral. Yəni belə ay dağaqaş Türkiyə uçsun deyə cırmırdım özümü. Mən vaxt heç Türklərə heç vaxt bal edirməmişəm. Amma o oyuna baxanda, ümumiyyətlə həmin gün çox pis oldum. Bir, saat 5-də oyun yox idi. Adamın elə bir şey oturmuşdu işte dolbukyanda o mesela o da öyle başa düşdü. İyi. Mak avtomatik olarak saat 5-də oynanmadığına görə bu oyunun biraz şey həyecanı çəkir də qardaş. 3 saat artıq çəkir. Başa düşdün? Elə bir ki 5-də başlamasan görə 8-də başlayırsan. Və ona kimi də ancaq Türkiyə Gürcüstan oyununa televizor açırsan Türkiyədən danışır. Ancaq ondan danışır. Və mən ikinci niyə pis oldum? Biri bizim yuxarı qonşudu, biri sol qonşudu. Bunlar Avropa çempionatında eyni qrupa düşüblər. Və bir-birləriyle söz atırlar, əminliyində, biz də oturmuş 40 dərəcə sizdə oyuna baxırıq. Ona görə pis oldu. Amma oyun məncə Avropa çempionatında birinci turun ən yaxşı oyunuydu. Ən maraqlı oyunuydu. Ən maraqlı oyundu. Ən belə prosta orada sonda o duyğusallıq zəbri. O oyunçunu mən tutma çox əsəbləşdim. O axırda 3-cü gol vuranda Türkiyə. O Gürcüstan hansı futbolçunun nə idi o aşpkan yerində? Topu aldılar, getdilər boş qapıya vurdular. Yadımda olmadı. O elə top oyunu o. Yani kapçı yoktu da sen bir nefer okay, olsan yani, fit ne şey değilsen. Suala ile koymadı. Topu sağa ver, sola ver. Mamardaşvili orada. Suala ile koymadı. Mamardaşvili birinci oyundan birinci oyundan birinci oyundan birinci oyundan ne göndersen ki kapçısını. Burada bir gol da lazım. Bir gol da lazım. Kayfa gelirler bro. Okey, bir gol da vacipti. Sabah sen. Bildiğimi bildiğim. Sabah sen eğrisi doğrusuna düz geldi demiş Tüşer demiş. Ama ben ezdiler doğru. Çeyhyanı uttun. Yok yok ben ezdiler. En azı Şotlandiya'dan yaxşı olacak. Oldu da Tuhakşı. Ve hemen bir gol acır ha. Sən ən yaxşı sözlər olan nə olacaq? Mən bu söhbət çox rəzdirdi ki, çünki Gürcüstanlılar gördülər ki, Allah biz yəni o Ublavo necə oldu? Yəni boş qapıdan çıxartdı da Türkiyənin müdafiəçisi. Samet Akaydın. Hə. Boş qapıdan çıxartdı. Gürcüstan da gördü ki, biz vura bilərik. İhamı ilə getdi. Bu zor idi. Çünki onlar bir başa düşdülər ki, onlar qrupdan çıxmayacaqlar. Sən elib maksimum nə ediblər? Hə, maksimum ediblər. Hə, əfsanə davam etdirmək istəyirlər. Bir dəfə gəlmişik. Bir dəfə gəlmişik. Bir yerdən sonra gedəcəksən. Heç elə. Bir dəfə gəlmişik. Belə sürürdü burada 40 elə. Konkret də. Bir dəfə gəlmişik. 8-də birə də çıxaqdan ha. Of, o cəsarətlə. Yo, cəsarət elədilər də bura. Gözün qapıçı qapıçı da getdi qovmağa. İtirəcəksən yoxdur. İtirəcəksən yoxdur qaqaş. Davay. Para kimi gedə bilsə gedək.
Ama alınmadı. Şey en sonunda Kvaratskhelia məncə o pik sezondan sonra onu, onu həmin sezon satmalıydılar. Həmin sezon. İndi söhbət orada. Söhbət bildiyiz Kvaratskhelianın söhbətini. PSG söhbəti. Hə, ki bəs Kvaratskhelia şey deyib ki, menecer açıqlama verir ki, Kvaratskhelia ayrılmaq istəyir. Gedib Çempionlar Liqasında oynamırsınızsa, sağ olun. Mən Çempionlar Liqasına klub sabahsızın dadan bir dənə açıqlama ki, Kvaratskhelia kimdir? Kimdir Kvaratskhelia? 2027-də kimi müqaviləsi var? 27-də. Yox, mən inanmıram Kvaratskhelia çevirməyən edisin. Yox, şey menecəri. Menecer açıqlama verir. Menecer de onun adından danışır da qardaşım. Menecer milyonları cuqqalayanda yaxşıdır. Şeyləndə yox. O şeydə Qafqaslı şeydə. Özəl cavablı da bir şey nə verir Napoli deyib ki, heç bir oyunçunun nə atası nə menecəri klub adından danışa bilməz ağıllı olmur. Marasko. Bəli. Belədir. Bu oyunçu bizim de biz biləri satarıq yoxsa qalarıq. Saxlayarıq daha doğrusu. Allah klubda da çatmıyor. Ama Türkiye millisi yani. Qəşəng oyuncular var. Baxmalı. Hələ Mantel yaxşı oynayır. Kenan Yıldız, qəşəng. Arda Güler. Allah Kenan ofsaydı nə idi? Bütün dünya, bütün dünya. Ofsayt söhbəti zaylayıb öldü. Bütün dünya dünən Portuqaliya millisində Cristiano Ronaldo'lar, Bernardo Silva'lar, Leo'lar, Meo'lar olduğu gün Arda Güler'dən danışdı. Bütün günü. Hətta Portuqaliya oyunundan sonra da. Göşün qol vurdu. Yəni, yani o ulduzların, okey də o ulduzların günündə adından söz elətdirmə, yəni məncə o pilləyə yaxınlaşma deməkdir. Portuqaliyadan danışaq. Portuqaliyadan nədən danışaq? Yox, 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 bu trenerindən. Yox, yox, trener. Leo içkili çıxıb meydana, ya da halladı. Qulaq. Yəni mən hər şey görürəm. Bir məşqçi, bir məşqçi. İndi mən bizdə deyəcəklər, bizdə ümumiyyətlə belə söhbət var ki, o Portuqaliya, sən kimsən burada danışsan, o Portuqaliya məşqçisi ona görə ki, onun familiyası Martinezdir. Mən Şantuşdan yaxşı məşqçi. Yox, mən orada, mən də orada da olsaydım, bəlkə mən də məşqçi olardım. Yəni o söhbət deyil ki, o bomba bir nailiyyətdir onun üçün. Əlbəttə. Söhbət ondan getmir. Leo, Cancelo, Mendes. Bu nə sxemdir? Cancelo neynir orada? Üç eyni futbolçunu, eyni futbol oynayan üç nəfəri sən niyə qoyursan? Brat, Cancelo Barcelona əsas heyətdə tükənmirdi. Barcelona gəzir orada. Navesler, Cristiano Ronaldo uçmur. Air Jordan kutarı uçmur uşa. Mendes oradan Naves edir. Hala gedmirdi, yetim uşa bile değil. 39 yaşı ama var. Ama ondan, ondan. 3-4'den normal nikəllə vurdu. Onu bir de offside'dan vurdu da. Yox, offside golunda Diego Jota'nın. Bir de kaldırdılar, 0-0 idi hala onda. Hə, bildim, bildim. Yox, bura, öyle oynamaq olmaz axı bura. Olmaz değil. Sən olmaz. Bu Portugaliyayla böyle oynamaq olmaz. Bara Ronaldo'nu çıxar. Yəni bu problem Ronaldo deyil, problem məşqçidədir. Ronaldo çıxar, məşqçi başqa futbol oynayacaq. Amma normal məşqçi Ronaldo ilə Lojni Divatka oynayacaq. Bəli. Lojni Divatka, bəli. Bruno Fernandes. Sən neyə lazımdır ki? 2 dənə müdafiə, 3 dənə, 3 müdafiə çönəmsən də, düzdür? İqnasiyonu oynatmırsan, bu sənin çox böyük bir səhvin. Çünki adam 3-də oynayıb bütün mövsüm və Portuqaliya çempionu olub. Sonra axırda İnasio çıxıb da oyuna. Sonra İnasio çıxanda da oyun düzəldi. Hə, sağ ol. Sən bunu eləmirsən, okey, düzdür? Yaxşıda cəhənnəm. 3 müdafiəçi çıxırsan ki, Çexiyada 3 müdafiəçidir. Amma sən 3 müdafiəçi çıxmağa baxmayaraq, Bernardo Silva gələn müdafiəçilərin arasında top götürür. Bernardo Silva orada nə gəzir orada? Orada oynadı, burada oynadı. Bilmədi, mövqeyini bilmədi, harada oynadı. Özü Bernardo Silva, qardaş, sən niyə topu vurmursan? Qabağında Real Madrid olsa şaqqalayarsan. Sən təpətə çıxardıblar. İçəri Ronaldo'ya pas verməyə çalışırsan. Vurdalı. Hamı köklənir buna, bura. Vurdu. Hamı buna köklənir. Məşqçi bunu deyir. Vuracaq da bir dənə penaltini verəcəksiniz, vuracaq da. 100% Portuqaliya penal verəcəklər də. Leo, Ronaldo çox qəşəng pas. Leo, nə qədər kont otaq öldürürsən, qardaşım. Topu alırsan, sən dönənə kimi bütün Çexiyə gəlir ora. Hə, ikinci də məsələ. Çexiyədən adam bilet alır, samolyotla gəlib çatır Leo dönənə kimi. Yox, səhvət ona gəlmir. Qərar ver də, brat. İkinci məsələ var. Ronaldo'nun sürəti artıq o sürətdə ki, o Leo'ya çatsın. Leo kontratı okay, niyə ama... dönür? Leo niyə görə dönür? Çünki görür ki, heç kəs yoxdur, mən dönməliyəm. Başa düşdüm, adam amma qərar verə bilmirdi. Qərar verə bilmirdi, heç kim yoxdur. Qərar verir, nə kimi? Sən eləyir, topu saxlayır, qulaq at, topu saxlayır, sonra bir nəfər gəlir, al, ver eləyir, ha. Sonra deyir ki, qoç keçim. Keçir, sonra içəri prostor eləyir, ya yerlə, ya göylə, başa düşdün. Adam eyni şey, oyun boyu eyni şey elədi. Qərar verə deməli, için. Ronaldo sürəti ilə barış da, ücək. Üçüncüdən sonra Ronaldo sürəti ilə barış və özün vur. Barış da ücək, prostor eləmək içəri. Qardaşım, 70 dəqiqə içəri eyni şey eləmərsən də. Eləmədi, 45 dəqiqə elədi, çıxartdılar oyundan, mencini qoydular orada. Yəni, olmaz da. Cancelo dayaq oynadı, menci getdi ucuma. Ümumiyyətlə Cancelo-dur, Diego da altısa da vabşı başa düşəmədim. Şey, Bruno Fernandes'in yanında normalde pas verip kray oyuncusu, cinah müdafiəçisi topa açılmalıdır da. Allah haqqı Dalot deyənə belə düz Fernandes'e baxır, Bernardo Silva açılır.
Burada neçədən odun kolubu? Ordunla vəsələyiblər, Davut yoxdur. Odunsan sən? Hə, Davut yoxdur da burada. Odunsan? Davut. Odun. A, topu verdin. Gözlə ki, bu səndə içəri gir də. Brad, məşqçi, məşqçi. Problem nə Davutdadır, nə Leo, məşqçidə problemdir, brad. Sən deyirsən ki, fikirləşmək, başqa variant da var. Başqa variantları məşqçi tapır. Allah haqqı, başqa bu heyətlə 100 lirə oyun oynamaq olardı. Əlbəttə. Zaman deyirsən kim oturmuşdu? Paulinho. Paulinho necə oynamadı? Paulinho travmalı, onu oynamadı, brad. Yox, inanmıram ki, Paulinho şey alınmadı da, şey. Paulinho 100% oynamalı. Yox, okey, topu bunlar 70 bilirlər, bunlar da olacaq deyə. Paulinho artıq oldu. Paulinho hep sənə vaxt oynayacaq. Paulinho şey, çıxacaqsın 8-də belə. Fərqli komanda. Qardaş Kansel lazım. Bax, Fransa gələcək, İngiltərə gələcək, onda Paulinho konkret. Bu Portuqaliya məncə yəni 4-5-1 oynamalıdır. Başqa heç nə. Öz 4-5-1 iki dənə forvetlə Paulinho və Vitinha. Vitinha qabağa qaçsın, Paulinho gözləsin. Necə ki misal üçün. Yaxşı, bəs Bruno Fernandes, Bernardo Silva hara qoydu? Bruno Fernandes burada, Bernardo Silva sağda, solda da Leao. Müdafiədə də Cancelo yox eləsə, Cancelo yaxşı futbolçu deyil, yaxşı futbolçu olsa City-də qalacaqdı. Pep elə belə futbolçunu şey itirmir də, yəni. Pep müdafiəçisiz qaldı, amma onu satdı da, yəni o dərəcədə pis müdafiəçidir o. Yəni Mendes xarakterdir məncə orada. Mendes, Pepe, Diaz və şey. Pepe olmasa da olar. Antonio Silva da olar. Hələ Fixin Dalot. Fixin Dalot, yəni kim istəsə oynayır. Şo bu 3 dənə müdafiəçi eyni krayda burada, 3 dənə eyni krayda burada. Bu nəyə lazımdır? Elə bir FIFA-dır. Hamı 85-88-dir. Salım kraya qəşəng qaçır da, FIFA-da oynayıram da. Belə oynayır Martinez. Eyni səhv eləmişdi dünya çempionatında Fernando Santos. Görək o səhvi təmin elətdirsə Martinez. Yox, elətdirməsə amma turnir içərisində inkişaf eləyəsə və doğru yerə tapa bilsə, məncə çempionluğun yəni Fransa və İngiltərə ilə bərabər. Portuqaliyanı çempionluğa adayı. 4 dənə sayaramsa Almaniya ilə bir yerdə 4 dənə. Ən yaxşı məşqçi kimdir? Bu Avropada. Didi Deşam. Yox, göstərdiyi oyun bu birinci proqram sonra. Yox, ümumiyyətlə sizin fikrinizdə də. Yəni Didi Deşam çıxarsa o çoxdan gəlir də, yəni okay. Çoxdan orada. Təzələrdən Nagisman. Ancaq Nagisman. Yəni Nagisman başqa heç biri burada normal yox, normal məşqçi deyil. Şeydə, Spalletti mə inanmıram. Yox, Spalletti yox. Şey. Məncə Spalletti çıxar. Ralf Rangnickdə güclü məşqçidir. Burada. Ola bilər. Çünki Nagisman da ona baxıb yəni. Ola bilər, hə, Ralf Rangnick ola bilər. Amma Nagisman. Və onun düzəltdiyi Avstriya, yəni Belçika ilə də o son oyunda şey eləməsə lider çıxacaqdı da. Məncə amma lider çıxmağa layiqdir. Pakalini də kimin əlində qalıb? Middlesbrough məşqçisinin əlində qalıb İngiltərə Pakalinisi. Wigan məşqçisinin altında qalıb Portuqaliyan Pakalinisi. Spartakın məşqçisinin altında qalıb Belgiya. Bu nə məşqçilərdir? Ona görə Fransa görsənməsə üçün. Deşam biraz silkələnsə Zidane arxada gözləyir də canavar kimi ki, qaqan gələcəkdə yəni. Əziz izləyicilər, ikinci turda son oyun günü 23-ü. Bir də görüşəcəyik ayın 23-ü sizlə. Bizi izləmədə qalın. Avropa çempionatının həyəcanında bizlə bir yerdə yaşayın. Sağ olun.